Salam əziz dostlar, yenə sizi xoş gördük. Bugünkü videomuzda sizin üçün hər birimizin maraqları və ən çox müzakirə etdiyimiz, hətta mübahisə elədiyimiz bir mövzu haqqında danışacağıq. Hamınız milli adət-ənənələrdən, mental dəyərlərdən, bəziləriniz onu müdafiə edirik, bəzilərimiz isə onu inkar eləməyə çalışırıq. Bəs nədir? Bəs bu milli dəyərlər dediyimiz, mentalitet dediyimiz, adət-ənənələr dediyimiz və ya etik davranış kodeksi dediyimiz şey nədir? Bunların hamısının psixologiyada adı sosial sərhədləmədir. Nə deməkdir sosial sərhəd? Sosial sərhədləmək bəlli bir toplumun qəbul etdiyi davranışlar sərhədləməsidir. Yəni bu davranışlar bu cəmiyyət qəbul edir. Bundan başqa o bu davranışlardan kənar davranışları qəbul etmir. Buna deyirlər sosial sərhədləmə. Sosial sərhədləmə 3 yerə bölünür. Qlobal sosial sərhədləmələr var, lokal sosial sərhədləmələr var və şəxsi sosial sərhədləmələr var. Qlobal sosial sərhədləmələr dinlərdir, inanclardır və yaxud da dünyanın qəbul elədiyi elementar davranış qaydalarıdır. Bunların hamısı sosial, qlobal sosial sərhədləmələrdir. Lokal sosial sərhədləmələr isə əsasən xalqlara və ya dövlətlərə sahib olduğumuz yazılı və yazılmamış qanunlar dediyimiz ümumi davranış toplusudur. Yazılı davranışlar qanunvericilik adlandırdığımız qanunla qəbul olunan və ya qadğan olunan davranışların arasında sərhədləmə, sosial sərhədləmədir. Və yaxud da adət-ənənələrlə, bəzi ölkələrdəki adət-ənənələrlə, bəzi ölkələrin adət-ənənələrinin arasındakı fərqlər. Məsələn, çox sadə bir şey deyək. Məsələn, Avropada hər hansı bir insanın, bir gəncin çox rahat şəkildə öz partneri ilə birlikdə yaşaması normal qəbul edilsə, Azərbaycanda evlənməmiş bir cütlüyün birlikdə yaşaması anormal qəbul edir və hətta qəbul edilmir. Bunların hamısı sosial sərhədləmələrdir. Və sosial sərhədləmələr nə zamandan başlayıb? İnsan var olduğu müddət, yarandığı müddətdən, insan bu dünyada artıq var olduğu müddətdən sosial sərhədləmələr var. Lap qədimlərdə də hər bir qəbilənin özünə məxsus davranışları, adət-ənənələri var idi. Sonra cəmiyyətlər yarandı, dövlətlər yarandı və hər dövlətin özünə məxsus olur. Bu günlərdə belə hər bir xalqın və ya hər bir dövlətin, hər bir toplumun, hər bir kəndin və ya hər bir nəslin belə fərqli özünə məxsus davranışları, məxsus adətləri var ki, bunların hamısı sosial sərhədləmədir. Və şəxsi sosial sərhədləmə nədir? Qırmızı cizgi deyilən insanın özünə icazə verdiyi və ya özünə qarşı edilməsinə icazə verdiyi və vermədiyi, özünə icazə vermədiyi və özünə qarşı icazə vermədiyi davranışların arasındakı sərhədləmələr cizgi sosial sərhədləmədir. Şəxsi sosial individual sosial sərhədləmələrə psixologiyada qırmızı cizgi deyilir. Yəni, bizim qəbul etdiyimiz, məsəl üçün, birimizin şit zarafatlardan xoşumuz gəlməz. Daha humoristik, daha lokal bir məsələlərə xoşumuz gəlir. Və yaxud da, amma o birisinin tamamilə istənilən şit zarafatlar onun üçün çox qəbul olunandır. Və yaxud birimizin ümumiyyətlə, xarakteri daha tünddür, daha ciddidir və müzakirə etdiyi mövzular, dostluq elədiyi insanlardan da ona qarşı ciddi olmalarını gözləyir. Amma başqa birisinin deyil. Başqa birisi daha əyləncəli, daha zarafatçıl, daha insanları güldürən, əyləndirən mövzuların danışıldığı mühit və danışıldığı mövzular onun üçün maraqlıdır və ətrafındakı dostlardan da ona qarşı o cür davranılmasını görürük. Bax, bunun hamısı sosial sərhədləmədir. İnsanlar sosial sərhədləməyə nə qədər az diqqət eləsələr də sosial sərhədləmələr bizim həyatımızı yönəldir, bizim həyatımızı idarə edir.
bu inançlar fairesinde idare edilir, dini inançlar formasında, adet-ənənələr formasında, qanunlar formasında sosial sərhədləmələr bizim həyatımızı idare edilir ve en esası, ama her şəxsin daha dikkatli olmalı olduğu sosial sərhədləmənin başında gələn şəxsi, yəni individual sosial sərhədləməyə daha çox dikkat ayırması lazımdır. Biz sosial sərhədləmə dediyimiz qırmızı çizgilərimizi tam təyin eləmədiyimiz müddətcə həyatda daim psixoloji travmalar almağa tam açıq olacaq və mütəmadi olaraq psixoloji travmaları almağa davam edəcək. Bunun səbəbi nədir? Bunun səbəbi odur ki, biz öz sosial sərhədləmələrimizi bilmədiyimiz zaman bizim həyatımızda xarakterimizə uyğun olan və ya olmayan münasibətlər fonunu, davranışları tam təyin eləmədiyimiz zaman və o sərhədlərə özümüz riayət eləmədiyimiz müddətcə bizim həyatımıza girən hər kəs bizim üçün bir travma mənbəyi olacaq. Çünki gözləntilərimiz onlardan gözləntilərimiz qeyri-müəyyən olduğu üçün biz onlardan nə gözlədiyimizi və biz onlardan nəyi gözləmədiyimizi açıq şəkildə o adamı hiss etdirmədiyimiz üçün o adam bizə qarşı hər bir hərəkətində tam sərbəst ola biləcəyini düşünür və ona görə də konkret o cürdə davranır və nəticə itibarilə qəbul etmədiyimiz, xoşumuza gəlməyən müəyyən davranışlarla qarşılaşa bilərik ki, bu da münasibətlərə ciddi zərər verir ki, nəticə itibarında da problemlər yaşayır. Bunun ən gözəl örnəyi yeniyetməlik və gənclik dönəmində olan sevgi münasibətləri və dost münasibətləri arasında o münasibətlərə baxdığımızda daha gözəl görə bilərik. Niyə? Çünki o zaman arasında insanların münasibətlər tez-tez agresiv yüklü olur, münaqişələr fonunda olur, qısqançlıqlar daha yüksək olur və tez-tez dalaşırlar. Məsələn, gənc sevgililər daha çox qısqanc olurlar, daha çox bir-birlərinə qarşı dalaşırlar, bir-birlərinin sosial sərhədlərini təzyiq etməyə, hətta o sərhədləri pozmağa cəhd edirlər ki, nəticə itibarilə də bu münaqişələr ciddi travmaları gətirib çıxardır. Məsəl üçün, gənc 17, 18, 19, 20 yaşındakı bir xanımın sevgi travması gələcəkdəki onun qarşı cinsə olan bütün inancında çox ciddi zədə vura bilər ki, onun gələcək həyatını tamamilə travmatik bir müstəvidə davam etməsinə gətirər ki, bu da onun heç cürə özünü rahat və xoşbəxt hiss etməsini, edə bilməsini imkan verməz və əngəlləyər ki, bunun da sonu ciddi başqa cür psixoloji problemlərin əsasını qoya bilər. Onun görə də sosial sərhədləmə məsələsində hər kəs daha diqqətli olmalı və məncə uşaqlıqdan etibarən biz sosial sərhədləməmizdə uşaqlarımıza və ya özümüzün uşaqlara qarşı davranışlarımızda sosial sərhədləməyə diqqət etməyimiz lazımdır. Fəlsəfədə fərd və şəxsiyyət məsələsi var. Fərd və şəxsiyyət məsələsinin arasındakı tək fərq o fərdin şəxsiyyəti çevirən şey onun sosial sərhədləməsinə nə qədər daha çox dəyər verməsi ilə bağlıdır. Buna görə də mən hər birinizə sosial sərhədləmələrinizin daha dəqiq olması, onu daha gözəl, daha aydın təyin etmənizi arzulayıram və sonda sizin hər birinizə çox xoşbəxt, psixoloji sağlam və xoşbəxt bir həyat diləyirəm. Videomuz xoşunuza gəldisə kanalımıza abunə olmağı unutmayın və bu tip videoların davam etməsi və bu tip videolardan məlumat almanızı üçün bu çox vacibdir. Təşəkkür edirəm. Gələn videolarda görüşünə qədər.